ana telefonum açılmır da donub telefon. Oğluna yığır başdır açılmağa ki, o gedib orada qardaş sağaldandır, uşağı qoyub burda gedib, nə bilməm. Bu da mənim üstümə düşür ki, tez o anam niyə hiss edilməli? Anam niyə hiss edilməli? Sürür də maşını. Oturmuşam, deyirəm ki, öldürəcəksən. Yəni açmışam maşının qapısını, ayağımı qoymuşam ki, öldürəcəksən. Yaxşıda o da çatırıq da. İskra çıxır də əl qabımın altını tutdum da, tutması. Gəldik içəri girdik, qapını açan kimi və Allahım var. Əgər bir kəliməm yalan danışıramsa, Allah mənə qənim olsun da. Qəhd qabını vətən İskəndərli necə atdsə, mən başımı çəkdim divara dəydi. Dedi ki, ölüb dəs. Sən onu sağaldacaydın, ölüb. Yəni ki, sən nə istəyirsən, uşağa atıb getmisən. Yəni uşaq qışqırır, uşaq ağlayır. Uşaq mənim görənim kimi sakitləşdir. Mən ondan sonra necə olubsa Mənə zəng gəliblər, deyirəm ki, heç nə, onun sözü ömür boyu mənim beynimdə qalıb. Ölüb də, deyirəm heç nə. Mən qardaşımla yəni vidalaşa bilmədim. Yəni o bir mənim üçün bir dərtdi həqiqətən də ki, onun sözümü deyə bilmədim. Daha axırıncı dəfə deyirlər ki, sən gəlib oturmusan, hərəmüsən, gülmüsən, bilmirəm. O həyatı yaşamışam da mən. E, sən eləməsən də, onun mətdəni İskəndərdir. Sonra gəlirsən, adamın zərbəni vurursan, sonra gəlib deyirsən ki, bağışda mən. İnsan nə qədə bağışlayar? O o keçdi. O dövrü də yenə unutdum, keçdi. Üz beynimdə bir zərbə qaldı.